Dolağında olub. Elə buna görə də uzun illər Bala Göyçənin gözəlliyindən də, suyundan da məhrum idik. Bu həsrətə isə müzəffər Azərbaycan ordusu son qoydu. Göyçə gölündəyik. Daha doğrusu Bala Göyçə gölünün sahilində. O ki qaldı bu gölün Azərbaycan-Ermənistan şərti sərhədinin yaxınlığında yerləşməsindən narahat olan ermənilərə onlara xatırlatmaq istəyirik ki, Göyçə su hövzəsinin yarı hissəsindən çoxu 1918-20-ci illər xəritələrinə görə Azərbaycan Xalq Cümhuriyyətinin ərazisi kimi qeyd olunub. Bu ərazilərə yenidən gəlməyimiz isə ötən ilin sentyabrında qəhrəman Azərbaycan əskərinin rəşadəti nəticəsində Buğdadağ yüksəkliyinin azad olunmasından sonra mümkün olub. Buğdadağı işğal altında saxlayan Ermənistan ordusu təkcə Bala Göyçə gölünü deyil, 30 kilometrdən çox hava xətti boyunca dağlıq ərazini də müşahidə altında.